Əcnəbi qonaqlar Azərbaycanda hər il təqribən 1,5-2 milyard pul xərcləyirlər. Bu isə təbii ki, ölkə iqtisadiyyatına böyük bir valyuta axını deməkdir. Amma indiki şəraitdə insanların təhlükəsizliyi və sağlamlığı hər şeydən üstündür. Elə ona görə də iqtisadiyyatın digər sahələrində olduğu kimi turizm sektorunda da durğunluq yaşanır. Amma mütəxəssislər nikbin olmaya çalışır. Vəziyyət yaxşılaşacaq. Postpandemiya dövründə turizm sektoru yeni kriteriyalarla işləyəcək. Turizm sektorunda müşahidə edilən canlanma, ölkəyə gələn turistlərin çoxluğu və valyuta axını bu dövrdə dayansa da dövlət öz yardımını dayandırmadı. Sahibkarların kadr potensialını qoruyub saxlaması və işçilərin tələbatını təmin etmək üçün turizm sektorunun işçilərinin əmək haqlarının ödənilməsini dövlət həyata keçirdi. Proses bundan sonra da davam edəcək. Əgər elə Formula 1-in özünün statistikasına baxsaq, bizim PwC şirkəti ilə elədiyimiz araşdırmaya görə ölkəyə gələn gəlirin məbləği 506 milyon dollara bərabər idi. Yəni bu 4 Grand Prix-nin, cəmi 4 Grand Prix-nin ölkəyə verdiyi bir fayda idi. Eyni ilə də əgər turizm sektoruna ümumilikdə baxsaq, turizm axını 15% artmışdır. Yəni ölkəyə 3 milyona yaxın turist gəlir. İndiki məqamda biz iqtisadiyyatla insanların səhhəti arasında seçim etdiyimiz zaman əlbəttə ki, insanların səhhətini seçmişik. Hazırda dünya ölkələri kimi Azərbaycan da post-pandemiya dövrünə hazırlaşır. Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə deyir ki, mövcud durumda yaranmış boşluğu daxili turizm doldura bilər. Sahman labeli hər yerdə olacaq ki, həmən obyektlərdəki insanlar, turistlər, daxili və gələcəkdə xarici turistlər bilsinlər ki, onlar orada qorunublar. Bundan əlavə xüsusi kampaniyalar yaradılıb bunun üçün. Tutaq ki, Macara yaxındadır kampaniyası Dövlət Turizm Agentliyi tərəfindən təşəbbüs olaraq irəli sürülüb və artıq onlarla otel və turizm şirkəti bu proqrama qoşulublar ki, sərfəli qiymətlərlə insanlar öz ölkəmizdə səyahətlərini, istirahətlərini təmin edə bilsinlər. Agentlik nümayəndəsi onu da bildirdi ki, bugün dövlət 4 istiqamət maaşların verilməsində yardım, birbaşa maliyyə yardımı, kredit məsələləri və vergi güzəştləri üzrə turizmə dəstək verir. Aytən Əhmədova, Mirəz Mirəlioğlu, ATV Xəbər.